sınaq 102 if ilə v-nin qarışığı İstəyirsiniz əvvəlcə videonu dayandırıb sualları özünüz yazın Daha sonra isə izaha qulaq asa bilərsiniz İndi isə başlayıq həll etməyə. 1-ci sualda Vennin sağ tərəfini əlavətlərlə təmzicəsək 2 və 4 gedər, qalır 1, 3, 5. Vennin qaydası necə idi? Bir tərəfdə indiki sadə gələndə, digər tərəfdə vil olmalıdır. 1 düz. Bir tərəfdə left, yəni keçmiş zaman gələndə digər tərəfdə də keçmiş zaman gəlməli idi. Bu səbəbdən 3 səfdir, 5 düzdür. Doğru cavab ə 1 5 C variantı. 2-ci sualda ven yenə cümlənin əvvəlində gəlibdi. Deməli, birinci boşluqlarda biz əlaqotları təmizləməliyik. Xatırladım ki, əlaqot nəyə deyirik? Əlaqotu shall will ə uh, to be plus ing olan davaməyici zamanlar, have has plus p2 olan bitmiş zamanlardır. Bizə lazımdır bir sözlə ifadə olunmuş olsun, yəni indiki sadə olsun, bir də keçmiş sadə olsun. İndiki sadə olanda digə tərəfdə will gəlir, doğrudur. Keçmiş sadə gələndə, keçmiş sadənin, yəni e, keçmiş zamanın bütün formalarını qoya bilərsiz digə tərəfə. Bu səbəbdən də 3 doğrudur, 5sə keçmiş zamandan will gəldiyinə görə səhvdir, cavab 1, 3, B variantı. 3-cü sualda yenə will-dir. Vəni sağ tərəfinə baxsaq, deməli 3 və 4 hissəf də qalır 1, 2, 5. Əvvəlcə 2-yə baxaq. 2-də indiki sadə verililibdi, deməli şərlil olmalıdır. Want will not-un qısası olduğuna görə doğrudur. 1-lə 5-də isə keçmiş zaman gəlib. Keçmiş zaman gələndə digər tərəfdə keçmiş zaman istənən forması, keçmiş sadə, keçmiş davam edici, bitmiş, keçmişə nəzərən gələcək zaman hamısı gələr bilər. Deməli 1 düzdür amma 3 5-də so keçmiş zamandır, won't will not gələcək zaman olduğuna görə səhvdir. Doğru cavab C variantı. 4-cü sualda yenə ven gəlib əvvəldə, deməli birinci tərəfi biz tənzimləməli yalğıtlarından bir səhvdir, 3 səhvdir. Qalır 2, 4 və 5. Beş. 5-ci sualda siz indiki zamandır, yanında will gəlməlidir, doğrudur. 2 və 4də sao keçmiş zamandır. Deməli yanında keçmiş zaman gəlməlidir. 4 düzdür, amma 2də has gəlibdir səhv. 5də when-nə sağ tərəfdə inki sadəni saxlasaq ə, və keçmiş sadəni saxlasaq, onlar 2 və 4. Qalanları gedər. Aha, başqa variant da yoxdur, üstə. 6-cı sualda yenə verilən əvəllərdəni təmizləsək yenədə qaldı 1-nə 2. Biz nəyi saxlamalıyıq? İnki sadə return, keçmiş sadə returned. 7-də yenə yəni, vernalı qotların təmizləsək qalar 2, 4 və 5. 2-də got up keçmiş zamanda, yanında was gəlib, düzdür? 4-də got up keçmiş zamandasa yanında has gələ bilməz, çünki inki zamandır. 5-də isə getap inki zamandır. İnki zamandır dostu, gələcək zamandır. Şəlvil axtarmalıyıq. 5 düzdür. Cavab 2 5 B variantı. 8-də V ortada gəlibdi. Deməli ikinci boşluğu biz əlaqotlarla təmizləsək, 3 gedər, 4 gedər. Qalır 1 2 5. Aha. 1-in sağında gəlib inki sadə. Solda gəlməlidir şəlvil. Doğrudur. İkinci səhifəyə gəlib keçmiş zaman. Solda keçmiş zaman gəlməli də, imki zaman gəlib deyə səhvdir. Beşdə hər iki tərəf imki sadi olduğuna görə doğru cavabdır. Cavab 1, 5. 9-cu sualda Venn-dən soralığı otların təmizləsək, yəni tək söz olanları saxlasaq, qallar 1, bir, A, 1 də C. Digər tərəfdə brings imki zamanda, imki zamana, keçmiş zaman düşməndir. Doğru cavab C variantı bu sualda ven ortada gəlib deməli sağ tərəf təmizləmək lazımdır. 2 səfdir, 1 də 4. Qaldı 1, 3, 5. Əvvəlcə baxaq indi zaman olan 3-nən 5-ə rich indi zamandır, yanında gəlməlidir nə? Yan keçmiş zaman ya gələcək zaman. 3 də düzdür, 5 də düzdür. Amma 1-ci də olan red keçmiş zamandır. Hardan bildim keçmiş zamandır? Hid-dən sonra gələndə indi zamanda bunlar s qəbul etməlidir. S yoxdursa demə keçmiş zamandır. Keçmiş zamanın yanında has yox had olmalı idi. Cavab 3 5. 11-ci sualda yenə yəni, verbalotların təmizləsək qalar AD -di. və digər tərəfdə will gəlib, will not in da indi zamandır. Cavab E. 12-ci sualda if qaydasıdır. If-in sağ tərəfinə əlavətlərlə təmizləsək, qalə, c, d, i. E. If-in qaydasını yaddımıza salaq. If-dən sonra inci sadə gələrsə, sol tərəfdə shall will gəlməlidir. C variantı doğrudur, amma D variantı səhvdir. If-dən sonra keçmiş sadə gələrsə, lost. Sol tərəfdə should would gəlməli idi. Ona görə i variantı da səhvdir. 3-cü sualda yenə ifin sağ tərəfini təmizləyək. E ilə e, di qaldı. Və digə tərəfdə gələcək zaman olduğuna görə biz də imki zaman götürməliyik, cavab E. 14-də ifin aloqotların təmizdirsə E ilə di qalar. Digə tərəfdə gələcək zaman olduğuna görə imki zaman götürürük, cavab D. 15-ci sualda ifin aloqotların təmizdirsək B və C gedər çünki onlar will notun qısa formasıdır. Qalır A variantı, I variantı indiki zaman, D variantı keçmiş zaman. İndiki zaman qoyanda biz yanına gələcək zaman qoymalıyıq. Bu səbəblə İ səhvdir, amma A düzdür. D variantında keçmiş sadə gələndə isə biz onun yanına should would qoymalıyıq. Ona görə D variantı da səhvdir. 16-cı sualda yenə if-in sağ tərəfinə baxaq. Deməli A və D qalacaq. Digər tərəfdə gələcək zaman olduğuna görə yenə ikinci zaman qoymalıyıq, cavab D. 17-də if hardadır, ortadadır. Əlaqotların təmizdirsəy A və C qalar, digər tərəfdə artıq would verilibdi. Would olanda keçmişə nəzərən gələcək olanda biz elə keçmiş sadə qoymalıyıq, cavab C. 18-də yenə if-in əlaqotunu özü təmizləyib qoyub, nə? Keçmiş zaman, new. Keçmiş zamandsa biz ora should would qoymalıyıq. Doğru cavab B variantı. 19-da ifin oğlanı təmizləsək, burdan 2 səfdir. Digər tərəfdən isə 4 səfdir. Aha. Daha sonra baxırıq ki, əgər biz ifdən sonra keçmiş sadə qoysaq, sağ tərəfi shutwood qoymalıyıq. Deməli, 1 düz. Amma 5-də keçmiş sadənin yanında vil qoyduq üçün səfdir. Sonra Adəbiz if-dən sonra imkiasadə qoysaq, digər tərəfə shall vil qoymalıyıq. 3 də düzdür. Cavab 1 3. C variantı. 20-də if olan tərəfdə öz əlaqotlarını təmizləyib qoyub keçmiş sadə v, deməli biz should would qoymalıyıq. Cavab i. Deməli, necə oldu? If-dən və when-dən sonra iki şey gələ bilər. İmkiasadə, keçmiş sadə. Əimdiki sadə gələndə hər ikisində digər tərəfdə gələcək sayıd olacaq. Yəni shall be. Keçmiş sadə gələrsə, iftə olacaq, should would, went olacaq keçmişin bütün formaları. 102-ci sınaq bitdi. Keçək 100